Zaqatalada oğul 78 yaşlı atasını baltalarla öldürüb, hadisənin ailə münaqişəsi zəminində baş verdiyi güman olunur. Zaqatalada oğul 78 yaşlı atasını qətlə yetirib, hadisə rayonun Əliyabad qəsəbəsində baş verib. Qəsəbə sakinləri Zamir İmranovla atası Kərim İmranov arasında yaranan mübahisə qanlı sonluqla bitib. Məlumata görə öncə ata oğluna balta ilə bir neçə zərbə vurub. Daha sonra oğul baltanı atasından alaraq onun baş nahiyəsinin arxa hissəsinə vuraraq qətlə yetirib. Atam özü napadat eləyibdi birinci. Balta vurubdu başına. Onu xəsarətini təvə başlayıb yaranmır. Bu da gücünlə bu cavan oğlandığı istəyirsən, istəyirsən. Özü böyle əlinin alıbdı bütün şeyi. Baltanı vurubdu onu. Zamir İmranov tutularaq istintaqa təhvil verilib. İlkin araşdırma zamanı məlum olub ki, ata oğlunu birgə yaşadığı evdən çıxarmaq istəyib. Onların arasında mübahisə də elə bu səbəbdən yaranıb. Faktla bağlı Zaqatala rayon prokurorluğunda cinayət işi başlayıb. Araşdırma aparılır. Törədilən cinayətlə bağlı mərhumun oğlu 1965-ci il təvəllüdlü İmranov Zamir Kərimoğlu həmin cinayəti törətməkdə şübhəli bilinərək 23 iyun 2016-cı tarixdə tərəfimizdən saxlanılmışdır. Hazırda cinayət işi üzrə zəruri əməliyyat və ibtidai istintaq hərəkətləri həyata keçirilir. Zamirin əsəb xəstəliyindən əziyyət çəkdiyi bildirilir.